Əşrəfzadə Mələk Malik qızı. 1995-ci ildə Bakı şəhərində anadan olmuşam. 2018-ci ildə Azərbaycan Respublikasının Təhsil Nazirliyinin keçirdiyi müəllimlərin işə qəbulu imtahanına yüksək bal toplayaraq, müəllimlərin işə qəbulu müsahibə mərhələsindən uğurla keçərək, Ağdam rayonunun Əli Vəliyev adına Gülbaharlı kənd orta məktəbinə tarix müəlliməsi olaraq daxil olmuşam seçdiyim vakansiya üzrə. Mənim də uşaqlıq arzum idi. Mən də deyirdim ki, mən də məktəbi bitirim, universiteti bitirim. Öz istəyimlə ən ucqar kəndlərindən biri, hətta cəbhə xəttində olan kəndlərdən birini seçəcəm. Mənim də həvəsim nəticəsində uşaqların oxumaq istəyi, Azərbaycan tarixi ilə maraqlanmaları heç bir maneə törətmir. Dərs zamanı atəş səsləri bozulsa da uşaqların müəllimə qorxmursunuz? Yox, mən qorxmuram. Siz bəs qorxmursunuz? Biz müəllimə yox, niyə qorxaq ki, öz dərsimizə keçək, davam eləyək. Deməli, məndə də yüksək enerji, yüksək stimul yaradır, həmçinin də uşaqlarda. Qızların isə müəllimə, biz də sizin kimi müəllim olmaq istəyirik, həmin yüksək balla bu məktəbə gəlmək istəyirik. Bunları eşidəndə həqiqətən sevindim ki, cəbhə xəttində yerləşən kənddə belə yaşayan uşaqların oxumaq istəyini, onların böyüyəndə öz arzularını həyata keçirmək istəklərini hiss edəndə həqiqətən sevindim ki, mən yaxşı ki seçmişəm, yaxşı ki gəlmişəm və bu uşaqlara da dərs deyəcəm. Gənc qadrla özümü tutub deyərdim ki, heç nədən qorxmasınlar. Müəllimlərin işə qəbulu imtahanına daxil olaraq, həmin yüksək bal toplayaraq ucqar kəndlərə, dağ kəndləri, cəbhə xəttində yerləşən kəndlərə seçsinlər. Vakansiyalara, müəllimlərə ehtiyac var. Həmin o müəllimləri uşaqlar böyük həvəslə gözləyirlər.